Möhtərəm cənab prezidentin tapşırığı ilə 3 qardaş dövlətin birgə təlimləri keçirilməlidir. Bu barədə Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Silahlı Qüvvələr günündə Real TV-yə müsahibəsində danışıb. Nazir artıq 3 qardaş ölkənin birgə təlimləri keçirilməsi ilə bağlı qərar qəbul olunduğunu açıqlayıb. Və artıq qərar qəbul olunubdur. Azərbaycanda Azərbaycan, Türkiyə və Pakistanın xüsusi təyinatlı qüvvələrin sentyabr ayında təlimləri gözlənilir. Biz buna hazırlığımızı görürük. Artıq ekspert qrupların bir qismi Azərbaycandadır. Təlim alanını yoxlayırlar və harada ərazidə keçəcəklər və bizim hazırlığımızı yüksək qiymətləndirirlər. İnşallah, cənab nazir.